Mən ilk dəfə sinifimizdə deyim ki, səhər-səhər mən ustaz sosu ayrılan sonra müxtəlif informasiyalar aldıq və mən bildiyimə qədər dövlət rəhbərliyinin, yəni dövlətin birinci, ikinci, üçüncü, belə deyək də, yox, yüksək rütbəli şəxslərin məlumatı olmamışdı bu şeydə. Mənə verilən məlumata görə dövlət rəhbərliyi, ölkəni idarə etmə, siyasi hakimiyyət bundan qərar, bunu bilən kimi dərhal qərar qəbul edib ki, dərhal, təcili şəkildə o məsələ araşdırılsın və günahkarlar cəzalandırsın. O şəhidin qardaşını o formada kim eləyibdi, onu hara çağırırdılar, müdafiə nazirliyiydi mi, digər orqandı mı, bu kimdir bunlar? Bu dövlətdə çox böyük bir xəyanət idi. Təsəvvürünüzü gətirin. Həssas bir dönəmdə. Həssas bir dönəmdə. Bax, şəhidlərimiz gəlir. Azərbaycan əsgəri Əli Tətikdə. Bizim əsgərimiz qanı qurumuyor fələ. Düşmənlə üz-üzə. Düşmənlə üz-üzə. Dünya üstümüzə gəlir. Həmin bir məqamda Qarabağ, Ermənistanın hamisi olan Fransanın belə də ən tanımış qruplarının birini 3-0 darbadağın eləyir. Ölkə prezidenti bundan bağlı tweet paylaşır. Dalıncan Səmərqəddən Cənab Ərdoğanın yanında da Cənab prezidentin gözəl fotoları yayılır. Yəni bu məqamda Paşinyan ora gəlməyə qorxur. Qorxur. Çəkinir. Bu məqamda bu video çıxır ortalığa. Bu bir sabotajdır. Şəhidə, qaziliyə qarşı hörmətsizlikdir. Məqsəd yönlüdür bu. Məqsəd yönlüdür və biz qazilər birliyi bunu pisləyirik. Dövlətimizə güvənirik. Güvəndiyimiz üçün də səhər tezdəndən dövlət müvafiq dövlət orqanları ilə məlumatlandırmamız olub, danışıqlarımız olubdur və bizə məlumat verir ki, ölkə rəhbərliyi bununla bağlı sərt tədbir görülməsi fasiləsiz verirdi. Fasiləsiz biz məlumatı yaydı. Biz qeyd etmək istəyirəm ki, Baku TV məhz Sənan Əhmədovun Sabah Əhmədovun hərbi xidmət yerini dəyişmək üçün bankdan kredit götürmək qardaşının belə bir söhbəti ilə bağlı dərhal demişdi ki, mənim müdafiə nazirinə çağırdılar. Biz onunla müsahibə almışıq. Biz aldıq, heç kim almamışdı. Baku TV danışdırdı. O kimdən görüşdüyünü deyə bilmədi. Video durur, biz onu vermişdik. Amma qeyd elədi ki, bəli, araşdırma gedəcək. Amma qısa müddət sonra biz ikinci videonun yayımını gördük və çox narahat olduq. Biabası bir gördük. Azərbaycan adına Artıq neçə prokurorluqdan iki mən açıqlama gördüm. Biz onda dərhal yayımlamışıq. Düzdür, Müdafiə Nazirliyi açıqladı ki, o bizdə çəkilmiyor, biz aidiyyatı yoxdur. Amma hər halda haqq yerini tapacaq. Tapacaq, artıq mən bildiyim qədər dövlətin çox, belə deyək də, yüksək səlahiyyət sahibləri, yəqin ki, prezidentin tapşırığı ilə bu məsələyə tapşırıq verildi. Mənə məlumat daxil oldu gün orta saatlarında. Artıq axşam çağı prokurorun məlumatı yayıldı. Cəzalarını alacaqdılar. O şəhidə qarşı hörmətsizlikdir. Nə olar? O yetimxanada, belə deyək də, uşaq evində böyümüş, valideynlərini itirmiş, iki qardaş, biri şəhid olub. Ola bilər, bəlkə doğrudan da ola bilər bir sözdür, deyibdir. Sən bunu bu şəkildə... Bəlkə kimsə də kənarda o qədər belə dələduzlar var ki, Allah'da da bilərlər, belə şərəfsizlər çoxdur. Və bunun üçün nə? Əksinə onu tapmaq lazım idi, o kim idisə, onu cəzalandırmaq. O başını qaldıra bilmədi, o qardaş, onun həyatda atası da olur. Bugün onun imkanı oldu öz dərdini deməyə həm də. Bəli. O anda o dərdini deyə bildim. Bu adam atasını itirib, anasını itirib. Bazı yox, heç kəs, iki qardaşdır. Bu qardaşının, yəni həyatda bunun heç kəsi yoxdur. Bir varlığı vardı qardaşı, onu itirib. Sən onu evrə çıxardıq, o şəkildə sındıma, bu şəhidliyə, qaziliyə hörmətsizlikdir, bu yol verilməzdir. Siz cənab prezidentin reaksiyasını görəcəksiniz. Siz onu eləyənlər necə cəzalanacaq?